Hər vaxtınız xeyir olsun. Hörmətli xanımlar və bəylər, mən hüquq müdafiəçisi, sabiq vicdan məhbusu, Beynəlxalq İnsan Haqlarının Müdafiə Fondunun prezidenti Vidadi İskəndərli. Gördüyünüz Azərbaycandan Elşad Məmmədovun hüquqlarını qorumuşam. O Azərbaycanda olarkən digərlərindən fərqli olaraq öz hüquqlarını qorumağı bacarmışdır. Və Azərbaycan tarixində, yəqin ki, bilirsiniz, ilk dəfə olaraq, yəni mənim bir hüquq müdafiəçisi kimi son 20 ildə yadıma gəlmir ki, kimsə yorğan döşəyini atıb, bu heydərizm prezident aparatının qarşısına atıb, orada, belə deyək, uzanıb, etirazını bildirir. Elşad Məmmədov evlatları ilə orada, Azərbaycanda, bəy, üzr istəyirəm, neçənci il idi? 2012-ci ildə. Yəni, mən də orada idim, özüm bir hüquq müdafiəçisi kimi hüquqlarını qoruyurdum. Elşad Məmmədovun onda çocuqları, uşaqları hələ kiçik idi. Polislər, heydərizmin polisi, nəinki Elşad Məmmədovu, hətta onun bazı çocuqlarını belə vurdular dubinkayla və Elşad Məmmədova xəsarət yetirdilər. Buna baxmayaraq cinayətçi qaldırmadılar polislərə qarşı və Elşad Məmmədov o vaxtdan demək mühacir həyatı yaşayır və hal-hazırda Şveçariyada yaşayır. Bax, o tərəf gördüyünüz, demək, Şveçariyadır. Bura 3 Avropa ölkəsinin, bura 3 Avropa ölkəsinin bayraqlarında baxın. 3 Avropa dövlətinin qovuşduğu bir yerdir. Bura hal-hazırda Almaniyadır. O hissəsi isə Fransadır. Və yenə də mən deyirəm ki, digərlərinə fərqli olaraq Elşad Məmmədov bütün hüquqi tərəfdən əlindən gələni etdi ki, öz belə deyək, verdiyi əli ilə halal pulunu geri alsın. Ancaq Arif Paşayevin, İlham Əliyevin qaynatası, Arif Paşayevin müdafiəsi ilə o hacı nehrəmlidir, nə bilim, nə nehrəmlidir, nə zibildir, bilmirəm. 500 min Elşad Məmmədovun pulunu alaraq, demək, verməmişdir. Baxmayaraq ki, məhkəmə də və baş prokuror da o vaxt Korrupsiya Qarşı Mübarizə İdarəsi Kamran Əliyev də Qaralov Zakir Dursoğlu da baş prokuror kimi Elşada deyiblər ki, sən haqlısan və biz bilirik ki, sənədlər də hər şey sübut edir ki, sən öz haqqını tələb edirsən, amma bağışla, bacarmırıq. Çünki dolayısıyla bildiriblər ki, bu məsələnin arxasında Paşayevlər ailəsi dayanmışdır. Və o vaxtından demək, Elşad Məmmədov Şveçariya mühaciri həyatı başlayıb yaşamaq və son 6 ayda mən səhv etməmişəm bu kampaniya. Yola davam keçirik bu günləri, deməli, bir gündə 3 ölkəyə vuracam, bax bu Əliyevləri və Paşayevləri. Deməli, hara vuracam? İsveçriyə, Fransiya və Almaniya. Görün, hakimiyyət, Əliyevlər, Paşayevlər nə gündədir? Onların təyin etdiyi DTX naziri Əli Nağıyev, baş prokuror Əlmeymunu Kamran Əliyev, diaspora sədri, arvadının hesabına diaspora sədri olmuş Fuad Muradov, daxili işlər naziri Vilayət Eyvazov, prezident aparatında şöbə müdürü Fuad Ələskarov nə gündədir ki, 6 aydır onların müqəddəs bildiyi Əliyevlər və Paşayevlər tualetlərdə, atıqolarda gəlir. Hamısı da bundan xəbərdardır. İbrahim Nehrəmli deyir vur. Vur deyir, bu günləri düz 3 ölkədə, Fransa, Almanya və İtaliyada bir gündə eyni vaxtda Şveçariyada 3 ölkədə açıqolarda gələcək Əliyevlər Paşayevlər. Sağ olun, var olun. Mən bir şey bildirmək istəyirəm ki, yəni mən Elşad Məmmədov bir hüquq müdafiəçisi kimi qınamıram və Azərbaycanda olan yüz minlərlə Elşad Məmmədov kimi insanlardan xahiş edirəm ki, ayağa durun, siz də öz hüquqlarınızı qoruyun. Əgər Elşad Məmmədov bugün tək olmayıb, yüz minlərlə olsaydı, Əliyev çoxdan tədbir görərdi. Mən isə buradan İlham Əliyevə, Mehriban Əliyeviyə müraciət edirəm. Elşad Məmmədov 4 il, belə deyək, əskərlik çəkmiş bir insandır, öz halal pulun qazanmışdır. Mən anlaya bilmirəm, bir insan kimi anlaya bilmirəm. Mehriban Əliyevə, sənə müraciət edirəm mən, İlham Əliyev, sənə müraciət edirəm. Doğrudan da sizə xoşdumu, öz evlatlarınızı, özünüzü də artıq Elşad Məmmədov dünyanın məncə şərh etməmiz Avropanın o artıq 18 dövlətində demək ayaq yollarında şəkilin vurmuşdur. Vurub, əzəb eləyib, mən Elşad Məmmədovu demək dəstəkləyirəm və qalanlarına da deyirəm, qalxın ayağa, qalxın ayağa, bu hakimiyyəti, milləti, qədrini bilməyib, bilməyəcəklər. Sağ olun, minnətdarım. Sağ olun.
İsveçrənin tuvaletlerinden, veçelerinden Fuad Ələsgərova salam olsun. Bax Fuad Ələsgərov, bu İsveçrədən ilk aksiya sənə görə, növbəti aksiya isə Almanya'dan və Fransa'dan olacaq. Şərəfsiz yığını, şərəfsiz. Bax bu ailənin başına belə sıçacaqlar, işləyəcəklər. Bu da şəlalə. Birinci aksiya İsveçrədən. Əl-Meymunu Kamran Əliyev, Fransadan bu aksiya sənə görədir. Əl-Meymunu Kamran Əliyev, sən məni qəbul eləmişsən, haqlı saymışsan. Bax, bax səni ora təyin eləyənləri mən necə gəzdirirəm. Şərəfsiz Əl-Meymunu Kamran Əliyev, bax bu aksiya sənə görədir. Fransadan növbəti isə olacaq Almanyadan. Bax gör, necə yaraşır muğana deyirəm, baxın. Şəlalə. Bax belə. Növbəti aksiya isə Fransadan olacaq. Kamran Əliyev Əlməyi buna görə aksiyamız Almanyadan. Qoy belə gəlsinlər başlarını eşəsinlər. Hər həftə belə işətdirəcəm başımıza. Bax sizin müqəddəs bildiyiniz Əliyevlər və Paşayevlər və bax Kirlə vilayət Əlin Ağıyev. Əl-Meymunu Kamran Əliyevin aksiyası. Bir gündə 3 ölkədə, Fransa, Almanya və İsveçrədə. Bu videoda şərəfsiz, biqeyrət, binamus Ramiz Rzayevə görədir Ali Məhkəmənin sədri. O Ali Məhkəmənin sədri ki, mən o haqlı ola yerlisi mağar adamı İbrahim Nehrəminin haqlı sayı. Şərəfsiz Ramiz Rzayevin eşqinə Fransada bax ailə hakimiyyəti bax belə gəzir. Fransanın tualetləri biraz kasıbvari tualetdir, amma baxın. Bax. Ramiz Rzayev şərəfsiz. Rüşvətxor, korrupsiyoner, məhkəmələri bazara çevirən Ramiz Rzayev. Bu şəlalaya da sənin eşqin. Bir gündə 3 ölkədə bax. Sizin müqəddəs bildiyiniz ailəmi belə gəzdirdim. Hər həftə belə olacaq. Bəyənin və paylaşın. Şərəfsiz İbrahim Nehrəmli. Dizlərimi yerə atmayana qədər belə olacaq.